Salam dostlar, bugünkü dərsimizdə bütün operatorların və montajçıların bilməli olduğu 30 dərəcə qanunu haqqında danışacağım. Bundan əvvəlki dərsimizdə 180 dərəcə qanunu haqqında danışmışdım və bu qanunun davamlılıqlı montajda nə qədər önəmli olduğunu vurğulamışdım. 180 dərəcə qanununu 30 dərəcə qanunu ilə birlikdə işlətdikdə bir kadrdan digərinə keçid edərkən davamlılığı pozmadan və izləyicinin fikrini yayındırmadan uğurlu bir görüntü əldə edə bilərik. Bu qanunu operatorlar daha yaxşı bilməlidir. Çünki çəkiliş düzgün edilərsə montajda heç bir problem yaşanmayacaq. Bu qaydanın əsas funksiyası kadrlar arasında fərqliliyi yaradaraq səhnəyə kəsintisiz bir görüntü verməkdir. İki kadr arasında etdiyimiz 30 dərəcəlik fərq onların bir-birinə bənzəməməsi üçün kifayət edir. Əgər biz bu 30 dərəcə qanununa əməl etməsək, kadrlar arasında keçid zamanı bir qırılmanın olduğunu hiss edəcəyik. Bu fərq 30 dərəcədən az olduğu halda hər iki kadr bir-birinə çox bənzəyəcək və bizə jump cut görüntüsü verəcək. Əgər 30 dərəcədən həddindən çox dəyişiklik edəriksə, bu zaman hər iki kadr arasında əlaqənin olmadığı hiss yaranacaq. Təbii ki, biz bu qaydaları tətbiq edərkən təxmini olaraq kameranın yerini dəyişəcəyik. Çünki heç kim əlində transporterlə film izləmir. İndi isə nümunələrə baxaraq bu qanunu necə işlədildiyini izləyək. Birinci səhnəmizdə göründüyü kimi 30 dərəcə qanununa əməl edilməyib və kadrlar arasında fərq 30 dərəcədən azdır. Göründüyü kimi nəticədə gözü yoran və narahat edən bir görüntü yaranıb və sanki kamera heç yerini dəyişməyib kimi görünür. İkinci səhnədə isə 30 dərəcədən çox fərqi olduğu üçün kadrlar arasında məna çatışmazlığının olduğunu görürük və nəticədə yorucu və narahat edici bir görüntü yaranıb. İndi isə düzgün olan səhnəyə baxaq. Göründüyü kimi kadrlar arasında nə az, nə də həddindən çox olmayan bir fərq var və bu 30 dərəcəlik fərq kadrların həm bir-birinə çox bənzəməməsini, həm də məna itirməməsinə kömək edir. Əgər videoların davamı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmaq babinə olmağını unutmayın. Əgər hər hansı bir sualınız və ya təklifiniz varsa, rəy bölməsində yaza bilərsiniz. Növbəti dərsdə görüşənə qədər hələlik.